Salam hörmətli izləyicilər, hər birinizi xoş gördük. Sizi qədim Qafqaz Albaniyasının paytaxtının adını daşıyan müasir Qəbələ şəhərindən salamlayırıq. Həmişə olduğu kimi, bugün də ölkədən, bölgədən, eləcə də dünyadan verəcəyimiz aktual xəbərlər var. Ancaq ilk olaraq qısa xatırlatma. Hörmətli izləyicilər, biz istəyirik ki, siz bizimlə, Qəbələ televiziyası ilə əməkdaşlıq edəsiniz. Yaşadığınız ərazidə bizim bir növ nümayəndəmiz olasınız. Orada baş verən hadisələrlə bağlı operativ sürətdə 099-399-0036 nömrəsi ilə əlaqə saxlayıb Qəbələ televiziyasına məlumat verəsiniz. Daha bir məlumatı nəzərinizə çatdırırıq. Belə ki, Qəbələ televiziyası senarist, redaktor, operator, montajçı, müxbir, eləcə də sosial sahələr üzrə menecer vəzifəsinə vakansiyalar elan edir. Arzu edən şəxslər Qəbələ televiziyasına müraciət edə bilərlər. İndi isə günün xəbər mənzərəsinin qısa xülasəsini təqdim etmək zamanıdır. Sözü verirəm həmkarım Aydan Həmid qızına. Bunda kimi xatırladılar maraq sizdən sonra bizdən körpəsinə dünyaya gəlmək, özünə isə dünyaya gətirmək qismət olmadı fakt üzrə məlumatlar. İlahiyyatçılar Qəbələdə gəlişin və görüşün təfərrüatları. Guinness rekordunu təzələyən kim oldu onu sizə biz tanıdacağıq. Kim öz müqəddəratını necə həll etdi Dövlət İmtahan Mərkəzindən məlumatı sabah hava necə olacaq? İndi isə təfərrüatlara keçək. Üçüncü ixtisas qrupunu seçən abituriyentlər bugün öz biliklərini sınayırlar. Bəli, söhbət imtahandan gedir. Davamını isə sujetdən izləyək. Bugün Dövlət İmtahan Mərkəzi 3-cü ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanı keçirir. Dövlət İmtahan Mərkəzindən bildirilib ki, imtahanlar Bakı, Naxçıvan, Gəncə, Şəmkir, Axstafa, Sumqayıt, Mingəçevir, Şəki, Bərdə, Göyçay, Kürdəmir, Şirvan, Sabirabad, Cəlilabad, Lənkəran və Xaçmazda təşkil olunub. İmtahan saat 10:00-da başlanılıb. Bugünkü imtahanda 18620 abituriyentin iştirakı nəzərdə tutulmuşdur. İmtahanda fiziki məhdudiyyətli abituriyentlər də iştirak edib, onların rahat şəkildə imtahan verməsi üçün zallar ayrılıb. Gözdən əlillər üçün tapşırıqların oxunması, cavab vərəqinin doldurulması və s. işlər üçün fərdi nəzarətçilər təyin edilib. Hərəkət məhdudiyyətli abituriyentlərin bina və zala daxil olması və rahat şəkildə hərəkəti üçün də xüsusi şərait yaradılıb. Qəbələdə tarixi turizmin həm zəngin keçmişi, həm də parlaq gələcəyi var. Çünki rayonumuz tarixi məkanlarla zəngindir. Növbəti sujetiniz bu barədədir. Azərbaycan İlahiyyat İnstitutunun kollektivi Qəbələ rayonuna səfər çərçivəsində Qəbələ Dövlət Tarix Bədii Qoruğu və Qəbələ Arxeoloji Mərkəzlə yaxından tanış olublar. Qəbələ Dövlət Tarix Bədii Qoruğuna səfər edən İlahiyyat İnstitutunun kollektivi Qəbələ Arxeoloji Mərkəzinə baxış keçirib. Tələbələrə Qəbələ Dövlət Tarix Bədii Qoruğunun elmi işçisi Mirazim Səmədov Arxeoloji Mərkəz haqqında ətraflı məlumat verib. Sonda xatirə fotoşəkilləri çəkdirilib. İnstitutun kollektiv üzvləri xoş təəssüratlarla Qəbələ Dövlət Tarix Bədii Qoruğundan ayrılıblar. Dahi şairimiz Hüseyn Cavidin bu misrası bütün dövrlər üçün aktualdır. Bəşəriyyət qadın da yüksələcək. Ancaq təəssüf ki, cəmiyyətimizdə elə hallar olur ki, qadınlara, xüsusilə də hamilə qadınlara razılığını diqqət yetirilmir. Təbib Lənkəran Regional Perinatanal Mərkəzində hamilə və körpənin ölümü barədə məlumat yayıb. Təbibdən bildirilib ki, İyulun 7-sində saat 05:49 radələrində hamiləliyin 24-cü həftəsində olan 1995-ci təvəllüdlü Lənkəran rayon Kərgəlan kənd sakini Qurbanzadə Aygün İlham qızı vaxtından əvvəl doğuş təhlükəsi, ciftin vaxtından əvvəl hissəvi ayrılması, kəskin qanaxmanın başlaması diaqnozu ilə Lənkəran Regional Peritonal Mərkəzinə yerləşdirilib. Reanimasyon və cərrahi tədbirlərə baxmayaraq ana və körpənin həyatını xilas etmək mümkün olmayıb. Hazırda baş verən ölüm hadisəsi ilə bağlı aidiyyatı orqanlar tərəfindən araşdırma aparılır. Qəbələmizin Pum qəsəbəsi istər birinci, istərsə də ikinci Qarabağ müharibəsində öz iki doğullarının timsalında dəyərli töhfələr verib. Növbəti sujetimizdə onlardan biri ilə bağlı olan tədbirdən söhbət açılır. Gəlin, izləyək.
Qəbələ rayon mədəniyyət mərkəzinin Bum qəsəbə mədəniyyət evində 1-ci Qarabağ müharibəsi şəhidi Təbriz Yaqubovun doğum günü ilə əlaqədar anım tədbiri keçirilib. Mədəniyyət işçiləri və qəsəbə sakinlərinin iştirakı ilə keçirilən tədbirdə çıxış edən Bum qəsəbə mədəniyyət evinin direktoru Səxavət Abulov Təbriz Yaqubovun həyatı və şərəfli döyüş yolu barədə tədbir iştirakçılarına ətraflı məlumat verib. Sonra tədbir iştirakçıları şəhidin məzarını ziyarət ediblər. Məşhur Guinness-in rekordlar kitabı insanlar tərəfindən göstərilən və təbiətdə qeydə alınan ən yüksək nəticələri ümumiləşdirən məcmuədir. Artıq 69 ildir ki, bu kitaba yeni-yeni nəticələr əlavə olunur. Növbəti sujetimizdə belə nəticələrdən biri ilə bəhs edilir. Nepallı atlet 75 pillədən ibarət pilləkəni əlləri üstə düşərək Guinness rekordunu qırıb. Məlumata görə Hari Chandra Giri adlı 29 yaşlı idmançı Katmandudakı Jemchen Vijaya Buddhist məbədindəki pilləkənləri cəmi 25,3 saniyəyə əlləri üstə inib. Beləliklə o, əlləri ilə 75 pilləni ən sürətli enmə nailiyyətini üstələyib. Bundan əvvəlki rekord 9 il əvvəl ABŞ-dan olan Mark Kenny tərəfindən müəyyən edilmişdi. Bu, Nepal İdmançısının vurduğu 4-cü rekorddur. Sabah artıq iyul ayının 9-udur. Bəs 9 iyul tarixində həm ölkəmizdə, həm də bölgəmizdə hava necə olacaq? Təbii ki, bunu hava proqnozundan öyrənəcəyik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Şöbəsinin proqnozlar bürosundan verilən məlumata görə iyul ayının 9-unda Bakıda və Abşeron yarımadasında hava aydın keçəcək, amma 5% yağıntı ehtimalı var. Burada gecə 25, gündüz isə 37 dərəcə isti olacağı gözlənilir. Qəbələyə gəldikdə isə burada hava qismən buludlu keçəcək, 4% yağıntı ehtimalı var. Gecə 21, gündüz isə 34 dərəcə isti olacağı gözlənilir. Beləliklə, Qəbələ Xəbər informasiya proqramının daha bir buraxılışının sonuna çatdıq. Sonda hər birinizdən xahiş edirik ki, Qəbələ televiziyasının verilişlərini izləyin, onları bəyənin, onlar haqqında rəylər yazın və ən başlıcası isə Qəbələ televiziyasının YouTube kanalına abunə olun. Hələlik sağ olun, salamat qalın.